Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyx Hulusi Allahşükür Paşazadə Qazaxıstanın Nursultan şəhərinə səfəri çərçivəsində Lev Gumilyov adına Avrasiya Milli Universitetində tələbə müəllim heyəti ilə görüşüb. Unikalor xəbər verir ki, universitetin muzeyi ilə tanış olan Şeyx Hulusi Paşazadə xatirə kitabına ürək sözlərini yazıb. Universitetin muzeyi ilə tanışlığın onda yüksək təsirat oyatdığını söyləyən Paşazadə bildirib ki, ən vacib vəzifələri ortaq dini dəyərləri qorumaqdır. Biz hamımız haqlı olaraq ortaq tariximizdə fəxr edə bilərik. Eyni zamanda bizi bir-birimizə bağlayan kökləri heç vaxt unutmuruq. Bizim ən vacib vəzifəmiz ortaq dinimizi və dəyərlərimizi qorumaq, gələcək nəsillərə çatdırmaqdır. Türk dilli dövlətlər arasında birliyin möhkəmləndiyini söyləyən Paşazadə, buna misal olaraq 44 günlük müharibə zamanı Türkiyənin Azərbaycana verdiyi dəstəkdən danışıb. Tədbirdə çıxış edən rektor Yerlan Sıdıqov Avrasiya Milli Universitetinin Elmi Şurasının qərarı ilə Şeyx Hulusi Paşazadənin bu nüfuzlu elm ocağının fəxri professoru adına layiq görüldüyünü bildirib və ona diplom təqdim edib.